2008-ci ildə bugün Ceyhun müəllimin də çıxışında xatırlama elədiyi, hər birimizin yaddaşını yenilədiyi Azərbaycan müasir transplantologiyasının tarixi ilə əlaqədar bir məqamı və bir devizi xatırlamaqla sözə başlamaq istəyirəm. Yaşamaq gözəldir, yaşatmaq ondan da gözəl. Bu devizlə 2008-ci ildə ilk orqan və toxuma transplantasiyası konferansı Mərkəzi Neftşəhər Xəstəxanasında mərhum Fəxrəddin Cavadovun rəhbərliyi altında olmuşdu və o gündən bugünə qədər biraz əvvəl deyildiyi kimi 1500-dən çox xəstə, hansı ki son dönəm orqan çatışmamazlığından əziyyət çəkən bu xidmətdən faydalanıb və bugün ölkəmizdə bir çox mərkəzlərdə bu iş çox uğurla davam etdirilir. Gəlin etiraf edək ki, istənilən bir nəticə əldə etmək üçün, xüsusən biraz əvvəl deyildiyi kimi, əsas prinsipləri qanunçuluq, humanizm, şəfqət, könüllülük olan transplantasiyanın həyata keçirilməsi üçün həkimlik və tibb sənəti ilə yanaşı, həm də insan və cəmiyyətin həm sosial, həm hüquqi, həm etik tərəfdən bu hadisəyə hazır olması lazımdır. Və bu işin də nəticə verməsinin əsas stimullarından biri uğurlu əməliyyatlar və cəmiyyətin bu uğurlu əməliyyatların nəticələrini görmələrinə ehtiyac var. Bugün şükürlər olsun ki, münbit bir şəraitdə 2022-ci ildə oturduğumuz bu dönəmdə artıq biraz əvvəl dilə gətirildiyi kimi həmrəylik tərəfdən ən yüksək dəyərlərə sahib olan bir cəmiyyətin nümayəndələri olduğumuz artıq biz inanırıq 44 günlük müharibə nəticəsində. Bugün Azərbaycan tibbinin görə biləcəyi işlər həm onun texnoloji bazası ilə, həm də eləcə də bu işin təşkilində qanunvericilik orqanı tərəfindən hazırlanmış qanunun bəs qədər təkmil, bəs qədər dünya təcrübəsindən faydalanmış və bəlkə də Səhiyyə Komitəsinin üzvü kimi onu deyə bilərəm ki, dünyada nümunə göstərilə biləcək bir qanun layihəsi əlimizdə var. Səhiyyə Nazirliyində artıq Koordinasiya Mərkəzinin bu ilin sentyabrından etibarən fəaliyyətə başlaması, biraz əvvəl çox dəyərli Nadir müəllimin dilə gətirmiş olduğu planlamalar, bütün bunlar onu göstərir ki, bəli, artıq zaman o zamandır ki, bizlər inanmalıyıq ki, cəmiyyətimizi səhiyyəçilərlə birlikdə bu prosesi hazırlayaraq gələcəkdə meyitdən orqanların köçürülməsi məsələsində başlatmış olduğumuz uğurlarımıza yeni uğurlar qatacaq. Mənim şəxsi bugün bu toplantıda düşüncəm odur ki, fərqli-fərqli mövzular bu işin həm tibbi nöqtəyi nəzərdən baxış, həm də bu işin etik və normativ hüquqi aqlar yönündən dəyərləndirilməsi, beynəlxalq təcrübə ilə müqayisəsi mövzusunda çox şeylər buradan öyrənib evə götürəcək mesajlar. Amma bununla yanaşı bir həqiqəti də etiraf etməliyik ki, hər şeydən əvvəl, biraz əvvəl deyildiyi kimi, işin mərkəzində əgər uğurlu cərrahi əməliyyatlar dayanırdısa, işin digər vacib bir nöqtəsi bu konferansı təşkilləyən qurumlardan biri olan Azərbaycan reanimatologlar və anesteziologlar cəmiyyəti üzərinə düşür. Hansı ki, Azərbaycan həkimini, Azərbaycan reanimatologunu hələ transplantasiya olmadan əvvəl beyin ölümü diaqnozuna inandırtması lazımdır. Bunu inandırtması üçün özü əvvəla beyin ölümü diaqnozu qoya bilməsi lazımdır. Onu təsdiqləməsi lazımdır. O təsdiqi cəmiyyətə heç bir şübhə olmadan çatdıra bilməsi lazımdır. Bu olmadan əmin olun ki, bizlər bu şübhələr ikimizdə olduğu müddət içərisində belə toplantılarda həvəslə böyük fikirlərlə çıxış edə bilərik, amma cəmiyyəti bunu hazırlaya bilmərik. Cəmiyyətin hazır olması üçün əgər bir sosial tədqiqat aparılsa, ən başda problem bugün orqan bağışına əlaqədar insanların bu hadisəyə qarşı inamı, şübhəsizliyi və ən əsası da bu hadisənin açıqlığı.
açıq və aydın bir şəkildə həyata keçirilməsindən başlayır. Və inanıram ki, koordinasiya mərkəzi Yeganə xanımın rəhbərliyi altında bu məsələni ən yüksək səviyyədə ölkədə tətbiq edəcək, amma əlbəttə ki, bu iş sadəcə koordinasiya mərkəzinin işi deyil. Bu, burada bugün iştirak edən Türkiyədən gəlmiş dəyərli hocaların, bugün ölkəmizin reanimasiya və anesteziya sahəsində hər birimizin müəllimi olmuş və bu tarixi, gözəl tarix yazmış dəyərli müəllimlərimizin əməyi sayəsində və burada iştirak edən reanimatologlar sayəsində olacaqdır. Mən bir daha fürsətdən istifadə edərək bugünkü konfransımızın uğurlu keçməsini arzu edirəm və əminəm ki, bu şəkildə toplantılarda həm fikir mübadiləsi aparmaqla, həm də ümumi problemlərimizi ortaq bir şəkildə taparaq problemlərimizin öhdəsindən layiqincə gələcəkdə gələcəyik. Azərbaycan səhiyyəsi bugün dövlət tərəfindən başlamış olan ölkə səhiyyə siyasətini uğurla həyata keçirir və bugün Azərbaycan səhiyyəçisi üzərinə düşən məsuliyyəti inanırıq ki, ən yüksək səviyyədə davam etdirmək gücündə və iqtidarındadır. Yəqin ki, hər birimiz də Cənab Prezident tərəfindən ortaya qoyulmuş bu gözəl siyasəti ən yüksək səviyyədə həyata keçirməyə nail olacaq. Bir daha hər birinizə təşəkkür edirik və konfransın işinə uğurlar arzulayıram. Sağ olun.